Gürcüstanda Qardabani rayonunda yaşayan gənc soydaşımız 20 yaşlı Knyaz Əliyev ürək çatışmazlığından əziyyət çəkir. Hazırda Tbilisi xəstəxanalarından birində xüsusi rejimdə müayinə olunan Knyaz Əliyevə təcili ürək transplantasiyası edilməlidir. Buna isə nə az, nə çox, 100 min dollar vəsait lazımdır. Həkimlər isə deyir ki, hazırda Knyaz Əliyev ürək çatışmazlığının son həddini yaşayır. Ürək getgədə qaraciyyada da fəsadlar törədir. Gürcüstanda bu cür əməliyyat aparılmadığından onun əməliyyatı başqa ölkədə aparılmalıdır. Gəncin ailə vəziyyətləri ağır olduğundan isə bu əməliyyatı etdirə bilmirlər. Knyaz Əliyev isə hələ yaşamaq istəyir. Türkiyədə işləyirdim, orada dekabrdan 5 il çıxdım. Ağırdım, xəstəxanaya getdim, dedilər, ürəyin şişibdir. Yəni, mən bu ürəyim ağırdığını burada bilmirəm. Burdan Belarusiyaya göndərmək istəyirlər, əməliyyat olmaq üçün.